Yaşad Fondunun strateji planına əsasən şəhid ailələrinin övladları və qazilər üçün xüsusi təhsil və səhiyyə proqramlarının icrası nəzərdə tutulub. Həmçinin Yaşad Fondu Türkiyənin 4 fondu ilə əməkdaşlıq edəcək. Bunu Riala Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev açıqlayıb. Türkiyədə əsrlərə dayanan bir vakf mədəniyyəti, vakf kültürü deyilən bir şey formalaşıbdır. Çünki onlarda fondlar, vakflar Osmanlı dövründən fəaliyyətdədirlər. Və onların bizim Yaşad Fondu ilə eynilik təşkil edən 4 fondları var Türk Silahlı Qüvvələrinin tabeliyində. Bu əl-ələ vəqfidir, eğitim təhsil vəqfidir, dayanışma vəqfidir və ən böyüyü Məhmədçik vəqfi. Və bizim hər biri ilə orada görüşlərimiz oldu, hər bir fond rəhbəri ilə və çox qürur vericidir ki, o fondların rəhbərləri Türkiyə Silahlı Qüvvələrinin istifadə olan generallarıdır, təqaüddə olan şəxsi həyata hərbiçilərdən ibarətdir istifadə olan. Və Azərbaycana çox böyük sevgiləri var. Bir hissəsi hətta Azərbaycana xidmət edib 90-cı illərin əvvəllərində Ulu Öndərin dəvəti ilə gəlmiş hərbi ekspertlər olublar. Və onlar çox böyük həvəslə Yaşad Fondu ilə əlaqələrdə olub, şəhid övladlarımızın təhsil, səhiyyə, bir sıra problem həllində qarşılıqlı əməkdaşlıqla bağlı razılığa gəlmişik. Onlarla görüşümüzün ilkin nəticəsini artıq dünən biz gördük. 10 nəfər şəhid övladı, 17-20 yaş aralığında şəhid övladları. Bilirsiniz, 18 mart şəhidlər günüdür Türkiyədə, Çanaqqala şəhidlərin günüdür. Və böyük bir tədbir orada konferanslar və digər tədbirlər təşkil edəcəklər. Oradan Türkiyədən, digər türk dilində ölkələrdən, o cümlədən Azərbaycandan Yaşad Fondunun xətti ilə 10 şəhid övladımızı ora yolladıq o tədbirdə iştirak edən. Bu nə verir? Bu, oradakı şəhid övladlarla bizim qarşılıqlı kommunikasiyanın yaranmasına imkan yaradır. Uşaqlarımızın dünya görmüşlüyünün artmasına şərait yaradır. Eğitim vakfı var orada. Onlarla bizim əməkdaşlığımız onun üzərində olacaq ki, buradan Türkiyəyə göndərilən tələbələri göndərək ora şəhid övladlarımızı və yaxud orada oxuyanlar üçün xüsusi burs deyirlər. Burs və yataqxana xərclərinin qarşılanması. Bu cür deməli, məsələləri həll edəcəyik. Yəni, müxtəlifdir. Əl-ələ vəqfi ilə bizim tibbi sahədə böyük deməli, əməkdaşlığımız olacaq ki, biz orada konkret olaraq müəyyən xəstəxanalar, klinikalar sırf Yaşad üçün belə deyək, çalışacaq, işləyəcək, oradan gələn pasiyentləri qəbul edəcək. Məhmətçi vəqfinin əhatə dairəsi genişdir, müxtəlif istiqamətlər üzrə qarşılıqlı səfərlərin, yəni qazilərimizin, şəhid və ailə üzvlərinin səfərlərinin təşkili, onların yəni təhsil və s. xərclərinin qarşılanması. Yəni bu istiqamətdə çox çeşidli əlaqələrimiz olacaq. Qeyd edək ki, Yaşad Fonduna daxil olan ianələrin məbləği 30 milyonu ötüb. Artıq ianələrdən 14 milyona qədər vəsait xərclənib. Qalan məbləğ isə lazım gəldikcə istifadə olunacaq.